Heydərizmi təbliğ edən Ramiz Mehdiyevin bu günləri 85 yaşı olur. Lişni onun əlinə 85 dəfə verir. Deməli, Ramiz Mehdiyev bu günləri Mangal Steakhouse-da, restoranda 85 yaşını qeyd edir və keçmiş nazirlərdən, millət vəkillərindən, indiki nazirlərdən və millət vəkillərindən öz ad gününə adamları deməzdim, arvadı fahişələri çağırıblar. Yaltaqlar, məhdaqlar zamanında Ramiz Mehdiyevin götünə girənlər bu gün onu tək qoyublar. Ramiz Mehdiyev tək başına ad gününü keçirdi. Kürəkəni İlham Haziyevlə bərabər. Yeri gəlmişkən İlham Haziyevin də həyat yoldaşı Ramizin qızıdır. Qəhbənin biri olubdur. Sıxışdırıbdır, soxuşdurubdur ona. Necədir Ramiz Mehdiyev? Ad günü və soxum sənin. Qəhbənin balası qəhbə. Və ölkədə qəhbəxana yaradanda, anası qəhbələri hakimiyyətə qoyanda, təyin edəndə bilmirdin tək qalacaqsan. Qəhbə.